Ay kişi, bilirsən nə var? Bu sənin qanından, canından olan evladındır. Başa düşürsən? Sənin üçün fərqi yoxdur. Mən səndən çox əzab çəkirəm. Elgiz, Fərvanə, burada oturanlar səndən çox ürəyimiz ağrıyır. Sən elə bil ki, heç bir əhəmiyyəti yoxdur. Aha, mən qorxuram. Nədən qorxursan? Məmməd dayı, kimdən qorxursan? Qorx da, ölümdən oyanadır. Nədir sənindən, nədir bu sir? Qorxmaq, bu, o, atası özü danlayırdı. Danlayırdı ki, sənin adamlarına bu evə gəlməsi. Abi gelmeyen de benim uşağım az kalır, sız kalır. Hadisə dəqiq onların evinde olur. 100%. 100%. Onların evinde olur. Ve onun evinde olmasaydı ben neyse süren bu eləyə var. Aydındır. Demek istənilən halda, eğer hadisə, indi mən prokuror deyiləm, yani bu mənim fərziyəm. Cinayet açacaklar da. Eğer bu adamların evinde baş gelibsə, indi 5 nəfər yandırıq bunu. Biz deyirik ki, ola bilər bunlar 2 nəfər olur, başqa adamlar da olur. Ola bilər, qadın da kömək edib ona. Ya biz bilmirik ki. Orada bir kız özü deyir ki, şeydi, kişinin bazıları da orada idi. Ayşe, indi açıldı. Bazılar da çıxdı ortaya. Demek ki orada çok büyük qalmaqal olur. Burada əməlli başlı qalmaqal olur. Burada qırğın müsibət olur. Ama neyin üstündə? Neyin üstündə? Pulun üstündə deyil. Bu demek ki 10 manatın üstündə, bu, yani 5 manatın üstündə. Onu da bu kişi bilir, onu da bu kişi de bilir, kız da bilir. Anası da ona göre gelmirdi. Yandırıcı məmunla. Yani bu adamlar hazırlıqlı gəlirlər ki, sağ olun zaman. Ama istənilən halda cinayetkardır. Mən yenə də deyirəm, bak. Sonra o asası dedi ki, gəlmir be. Kızı da götür, gəl. Biz de dedik ki, abala, qoy özü geçsin asasının yanına. Görək asası nə deyəcək, sonra geçsin. Kişi bulan ikisini de qolamışdı evdə. Yola vermiyor. Oğlanı da qovlamışdı, kızı da. Oğlanı da. O için dedi yok, qov kimizle gidiyor, görək ne deyir. Gittiler. Bir hava qaralmışdı, gördük ki geldiler. Ne deyirdi, o için daha belə belə. Qırğın müsibət oldu. Yola belə belə ne deyir? Yugurub gəlmişler. Abi belə belə ne deyir? Ne deyirdi belə belə? Dedi orada kişinin bazıları idi, bir de ki kişi özü. Dünən niye demirdin ki kişinin bazıları da oradaydı? Ay, əsən məni təmiz eləyib. Hələ təmiz eləmir. Səni dindirsə çox eləmir. Qızı göstərir, ağlamağa gəlir. Elədi qurbansa. Ağlamağa gəlir, ağlaya bilmirsən. Qız mənə dedi, qız mənə dedi, sadəcə qız bizim suallarımıza belə cavab verir. Mən evə getmək istəyirəm. Mən ölmək istəyirəm, mən maricə almaq istəmirəm, məndən əl çəkin deyirəm, yaxşı, onda sən bura niyə gəldin? Bəli. Ölmək istəyirdin, Allah eləməsin, rayonda idin, xələcdə idin, düzdür? Axı sən bu boyda yolu qət elədin, gəldin, çıxdın bura qədər. Nə hadisə baş verdisə, mən yolda baş verdimi? Ya sonradan qıza nə dedilər, bu qız özü könlü surətdir, mən onu zorla gətirməmişəm ki, düzdür mü? Düzdür. Bu adam könlü surətdə deyil. Düzdür. Özü gəldi. Özü gəldi. Dedi, danışmaq istəyirəm. Amma nə danışdı, heç nə?